Prezident İlham Əliyev fevralın 22-sində Azərbaycan Ağsaqqallar Şurasının sədri, Milli Məclisin deputatı Fəttah Heydərova İstiqlal ordenini təqdim edib. Hörmətli Fəttah müəllim, sizi qarşıdan gələn yubileyiniz münasibətilə ürəkdən təbrik edirəm. Sizə can sağlığı, uğurlar arzulayıram. Siz uzun illərdir ki, ölkəmizin ictimai-siyasi həyatında fəal rol oynayırsınız. 20 ildən çoxdur ki, Milli Məclisin deputatı kimi ölkəmizin inkişafına böyük töhfə verirsiniz. Ondan əvvəl 90-cı illərin əvvəllərində Naxçıvanın Ali Sovetinin, sonra Ali Məclisinin deputatı kimi Ulu Öndər Heydər Əliyevin rəhbərliyi altında işləmişsiniz. Hal-hazırda Azərbaycan Respublikası Ağsaqqallar Şurasının sədri kimi çox fəal iş aparırsınız. Azərbaycan dövləti sizin xidmətlərinizi yüksək qiymətləndirib. Siz 2008 və 2013-cü illərdə şöhrət və şərəf ordenləri ilə təltif olunmuşsunuz. Bu gün yubileyiniz ərəfəsində mən sizi Azərbaycan dövlətinin yüksək ordeni olan İstiqlal ordeni ilə təltif etmişəm və bu yüksək ordeni sizə təqdim edirəm. Çox sağ olun, cənab prezident. Çox sağ olun. Hörmətli cənab prezident, bu yüksək mükafat ilə məni təltif etdiyiniz üçün, mənə çox yüksək qiymət verdiyiniz üçün sizə öz səmimi təşəkkürlərimi bildirirəm. Bu mükafat həyatımın ən xoş anlarından birində təqdim olunur. Siz Azərbaycanın yer kürəsinin demək olar ki, bütün nöqtələrində tanıdan bir dövlətə çevirmişsiniz. Hər bir hadisə istər cəmiyyət həyatında, dövlət həyatında möhkəm əsaslara söykənəndə, möhkəm bünövrə üzərində qurulanda o əzəmətli olur, o əbədi olur, o həmişəli olur. Ulu Öndər Heydər Əliyevin hakimiyyəti dövründə Azərbaycanın hansı səviyyədə olduğu, hansı səviyyədən hansı səviyyə gəldiyi illərin canlı şahidi olmuşam. Elə həmin dövrdə də Azərbaycan, demək olar ki, 15 ittifaq respublikaları arasında ən axırıncı yerdən qabaqçıl yerlər gəldi, çatdı. Ulu Öndər 300 milyonluq bir məmləkətin ən yuxarı eşalonunda rəhbərliyə dəvət olundu. Bir şəxsiyyət kimi dünyada tanındı. Onda yüksək humanizm var idi. Onun sülhə, əmin-amanlığa, insanların xoşbəxt yaşamasına gözəl münasibəti var idi və arzuları da ondan ibarət idi. Amma hər cür insanlar olur, bədxahlar var. Nəinki özünü, nəinki öz xalqını, öz millətini, öz torpağını istəməyən, hətta ümumi bəşəri ziyançarlar var ki, bax, həmin dövrdə peyda oldular və Ulu Öndər demək olar ki, rəhbərlikdən kənarlaşdırıldı. Və Azərbaycanın fəlakətli günləri həmin bax başladı. Azərbaycan torpaqlarının beşdə birini itirdi. 1 milyon qaçqını, köçkünü düşdü. 20 min Azərbaycan insanı şəhid oldu. Bu necə deyirlər, bu düşmənçilik prosesində. Səbəb biriydi ki, Ulu Öndər xalqımızın başının üzərində olmadı, onu kənarlaşdırmışdılar. Amma Allah böyükdür və Ulu Öndər o zaman Naxçıvana gəldi. Naxçıvan təhlükə qarşısında. Biz bunu hiss edirdik o zaman və görürdük, faktlar göstərirdi Naxçıvana. Hər tərəfdən blokada şəraitində olması, insanların ərzaqdan, enerjidən və s. çorluq çəkməsi, Ulu Öndərin Naxçıvanda olması Naxçıvanı manipulyasiya elədi. Və
Ulu öndərin Azərbaycan xalqına ona olan böyük inamın nəticəsində ikinci dəfə ailə hakimiyyət başına qaytarılması Azərbaycanımızı xilas elədi. Bugünkü Azərbaycan demək olar ki, ulu öndərin yaradıcılıq məhsuludur, şah əsəridir. O yazdı bu şah əsəri və bunun əbədiliyi üçün bir yol qoydu. Bu təkcə mənim deyil. Azərbaycanda xalqı, milləti, torpağı, insanlığı qiymətləndirən yaşlı nəslindən fikirdir ki, ulu öndər elə bir yol qoydu ki, bu yolu siz davam elətdirdiniz. Biz həmişə fəxr edirik, həmişə demək olar ki, ürəyimiz fərəz ilə dolu ki, siz mərdanəli ilə, həmkinlə, bili ilə, bacarıqla saatlarınızı, dəqiqələrinizi əsirgəmədən Azərbaycanın daxili iqtisadi, mənəvi, mədəni sahəsində inkişafını təmin etməklə yanaşı həm də Azərbaycanımızı bu bəd qüvvələrdən qoruyub saxladınız ki, sizdə olan bu məsələn, sizdə olan cəsarət, sizdə olan torpağa, insanlara, Azərbaycan insanına olan məhəbbət məhz ulu öndərdən qalmaya yadıcaqdır. Onun tutduğu yolu uğurla davam etdirməyinizdir. Buna görə də mən Allahdan möhkəm can sağlığı arz edirəm. Allah sizi qorusun. Sizin qorunmağınız Azərbaycan xalqının qorunmağıdır. Müstəqil Azərbaycanımızın qorunmağıdır. Sizin qorunmağınız sabahımızın bizim ölməkdə olan, artmaqda olan gəncliyimizin qorunmağı deməkdir. Mən sizə minnətdarlığımı bildirirəm ki, mənim bu kiçik zəhmətimə çox böyük mükafatlarla qiymətləndirmisiniz və bu gün də yenə də bu qiyməti veririniz. Çox sağ olun, təşəkkür edirəm. Ulu öndərimizin yolunda göstərdiyiniz bu fədakar əməyin həmişə bu davam edəsin. Bir məsələni də xüsusilə qeyd etmək istəyirəm. Siz təşkənin özünüz yox, bütün ailəniz, hörmətli Mehriban xan və evlatlarınız öz əməklərini, öz zəhmətlərini əsirgəmədən Azərbaycanın mədəniyyətini, elmini, Azərbaycanın əldə etdiyi nailiyyətləri dünyada tanıtmaq üçün böyük fədakarlıq göstərdilər. Bu yalnız xalqa dövlətdə bütün varlığı ilə bağlı olan bir ailənin işidir ki, Mehriban xanımın, bizim evlatlarının böyük əməyin nəticəsində Azərbaycanımızın problemləri dünyaya çatdırılır, xalqımızın ehtiyacları, xalqımızın mənəvi, mədəni dəyərlərinin ömürlər ki, dünyaya yayılmaz sərçəndə çox böyük işlər görülür. Bunlar heç kəsin nəzərindən qaçmır. Qoy Allah dağlar sizə və bütün ailəyə çöbək olsun ki, Azərbaycan sizin rəhbərliyinizin altında bu öndər Heydər Əliyevin yolunu davam edərək dünya dövlətləri içərisində həmişə öz işığını göstərsin. Sağ olun, çox sağ olun.